Değerli izləyicilərim, sizə bir dənə qəşəng ev çıxartmışıq satışa. Buzovna Maçdağı yolu 3 sotu içində 2 mərtəbə. İdeal bir ərazidə ideal bir ev. Həqiqətən bu qiymətə, yəni 2 mərtəbə beləsinə mülk tapmaq qeyri çətindir. Qoy bu qiymətin bu başdan deyim sizlərə. 110 min manat. 200 kvadrat, 2 mərtəbə. 3 sotu içində. Və orada bir dənə belə bisetkamız var. Değerli izləyicilərim. Burada saxlanıc otağıdır. Yəni göz qabağında olan bir şeydir. Allah hamı mallı bərəkət versin. Bu yana da belə bir boş sahəmiz də var. Göstərən izləyicilərimiz görsün. Yeri çox gözəldir. Ana yola nə qədər olar? 400 metr olar maksimum. Maksimum 400 metr. Bəlkə də azdır. Gəlin evin içindən indi sizlərə bir tanış edək. Bir daha qiymətini deyirəm 110 min manat. Bu fürsəti dəyərləndirin. Yəni qaçırmayın. Necə deyərlər? Bayram endirimi. Başda evimizin içindən sizlərə tanış edək. Değerli izləyicilərim, bura bizim evimizin gələcəyi. Yer istipol deyim, buna bax. Burada gələcəkdə sağda mətbəximiz. Yəni, mətbəx mebeli qalır. Bəzi əşyalar da qalır evdə. Meyvəmiz də var, o şeydə var, deyim, meyvə deyil mi? Molla deyirək. Bura bizim qonaq otağımız. Həqiqətən, vallahi bəyəndim. Kim alsa, alanı da, satanı da Allah xeyir versin. Deməli, aşağıda bir qonaq, bir mətbəx, bir də hamam otağı. Ya buranı göstərəcəyimiz görsün. Burada qladovkadır, bax, kombi yeri zaten hamısı var orada da. Artıq əşyaları falan yığmaq üçün çox əladır. Bir dənə buranın neyi qalıb? Aboyu. Valla. Bir də aboyu vur, yəni zövqə uyğun. Süperdir. Başlayalım ikinci mərtəbədən sizlərə tanış edək. Değerli izləyicilərim, bura bizim evimizin ikinci mərtəbəsidir. Orada da ikinci mərtəbədə hamam otağı var. Bir də oranı göstər. Yuxarı 3 yataq. Evdə nə işi qalıb? Abo işi. Əla şeydir ya. Oynamağa. Burada bir yataq otağımız. Göstərəcəyimiz görsün. İkinci yataq otağı. Bu da üçüncü yataq otağı. Qiymətimiz 110 min manat. Buzovna Maçdağı yolu, Buzovnada ana yoldan 400 metr aralı. Son nömrələrimizi qeyd edək. 055 284 66 60 099 230 11 77. Ne işlərimiz? Bir dənə qapılar qalıb yuxarıda 3 dənə qapı. Bir də aboy. So. Girin yaşayın. Allah hamıya xeyir versin. Alana da satana da.